Niye uşaqlar reanimasiyaya düşürlər? Hər ikinizi ünvanlayıram. Kamil həkim, ilk öncə sizdən başlayaq. Yeni doğulmuşlar. Qonağımızdan mı başlasın? Yeni doğan yaşlarından yani başlayaq. Yaş dönəminə görə. Günay xanım. Aşağı yuxarı biz ikimiz də reanimatoloquq. Amma bizim baxdığımız xəstə profilimiz bir-birindən fərqlidir. Belə ki, bir prematurə bebek, vaxtından əvvəl doğulan bebek bir yeni doğan deyil. Onun kiçik versiyası deyil. Bir yeni doğan uşağın kiçik versiyası da ölü. Uşaq da böyük adamın kiçik versiyası da ölü. Tamam, anatomik olarak organlar biraz balaca olabilir ama fizyolojik olarak bunlar tamamen farklıdır. Bunların fizyolojik ihtiyaçları farklıdır, xəstəlikləri farklıdır ve xəstəliklərin müalicəsində istifadə olunan dermanlar, metodlar bir-birlərindən çox farklıdır. Mən bir yeni doğan niyə reanimasiyaya düşür sualının cevabı, yeni doğan bebekler en çok ağciyər problemi, vaxtından əvvəl doğulmalardan düşer. İki ağciyər problemləri, yarımçıq doğulmuşlar. Ağciyər problemləri, infeksiyalar, sarılıq və fərqli səbəblərdən, bu tərz səbəblərdən düşər. Anar doktorun xəstə profili, verək sözü anar doktora ki, onlar hansı səbəb? Ən çox dediyimiz səbəblərdən anar doktor. Məsələn, uşaq bir ayına kimi heç bir problemi olmayıb, narahatçılığı olmayıb, bir ayından sonra reanimasiyaya düşür uşaq. Səbəb nədir? Yaş profilimiz çok genişti, yaş aralığımız. 1 ayla 18 yaş. Yani 1 ayla 18 yaş, her yaş devrinde özünün en sık gördüğümüz hastalıkları var. Mesela deyək ki 3 yaşa kadar veya 2 yaşa kadar biz daha çok teneffüs çatışmazlığı, teneffüs yetmezliği ile alakalı hastalıkları ön planda görürüz, yaş arttıkça hastalık profilleri farklanır. Mesela deyək ki daha ileri yaşlarda biz daha çok gördüğümüz hasta grubu nedir? Travma hasta gruplarıdır. Daha çok travmalarla bize başvururlar. Veya orta yaş grubunda ise en çok gördüğümüz deyək ki uşaq yeni tanıyor dünyayı. Yeni tam her yere uşaq sərbəstiyə oldu, ayaq tuttu, yer yerməyə başladı, heç nəyin fərqində deyil. O yaş grubunda pediatrik reanimasiyalara en çok başvuran xəstə grubu zəhərlənmələr mesela. O yüzden onun dışında pediatrik reanimasiyaya yatan xəstə grubu eynən yeni doğanda da belədir. Postop xəstələrdir. Mesela ürək kusurları, hansı ki ürək kusurları var ki, onlar yeni doğan dönemində əməliyyat olunmur. Daha çok uşaq yaşları devrinə bırakırlar. O uşaq yaşlarına bırakılan əməliyyatlar, hansı ki ürək kusurlardır, onlar əməliyyat sonrası pediatrik reanimasiyada təqib edilir. Uşaq yaşlarında yapılan orqan nakilləri var. İstər böyrək nakilləri, istər karaciğer nakilləridir ki, bunlar da postop, yani əməliyyat sonrası kısa bir dönem takibində pediatrik reanimasiya şöbələrinə yatdıqdan sonra stasyonar şöbələrə devredilir. Tabii ki orada nəyə diqqət edirik? Uşaqlarda artıq həyatı vacib orqanlarda orqan fonksiyonları özünü reanimasyon tədbirlər olmayan bir mühitdə idamə etdirəcək bir düzeydədirsə, artıq bu uşaqları biz pediatriya stasyonar şöbələrinə devredirik.